Salam, hər cəhətdən üstün bir mənzil sizə təqdim edirəm. Mənzilin üstünlüyü ondan ibarət ki, bina liftli binadır, orta mərtəbədir. Növbəti üstünlüyü odur ki, Prospekt yolun kənarındadır. Yeri çox gözəldir, elit bir yerdir. Buradan deməli otur maşına sür, avtovağzal metrosuna cəmi 10 dəqiqəyə çatacaqsan. Xırdalanın içindəki probkanı görmürsən. Niyə görə? Çünki mənzil Xırdalanın girişində yerləşir. Kristalın yaxınlığında, yəni ikinci kristalın yaxınlığında. Burada Xırdalanın girişi sayılır. Orta mərtəbəli, 6 mərtəbə binanın 4-cü mərtəbəsidir. 64 kvadrat, 3 otağa düzəlmədir. Qazı, suyu, işığı, hər bir şey var. Qiymət 70 min manat. Bakı Ev Elanı YouTube'da, TikTok'da ve Instagram'da. Sağ olun.